Venezuela'da Prezident Nicolas Maduro'nun hökuməti ilə müxalifətin nəzarət etdiyi parlament arasında münaqişə davam edir. Fərverdinin 15-də Ali Məhkəmə Parlamentinin hakimiyyətinin xeyli məhdudlaşdıran qərar qəbul edib. Qərar ölkədə kütləvi etirazlara və ixtişaşlara səbəb olub. Yeni etiraz eylemlərinə səbəb isə ölkə prezidenti tərəfindən Anayasa Assambleyasının çağırılması olub. Dövlət başçısının imzaladığı fərmana əsasən yeni yaradılan quruma qanunvericiliyə dəyişikliklər etmək səlahiyyəti veriləcək. Venezuela müxalifəti Anayasa Assambleyasının çağırılmasını dövlət çevrilişi kimi qiymətləndirərək ölkədə növbədən kənar prezident seçkilərinin keçirilməsini tələb edir.